Bakıda çox maraqlı bir tədbir keçirilir. Bakı Turizm Peşə Məktəbinin aşbazlıq üzrə pilot tədris qrupunun məzun günü təşkil olunub. Əməkdaşımız Fidan da həmin tədbiri izləyir və məlumatları bizə o ötürəcək. Fidan, salam, hər vaxtın xeyirli olsun. Fərqli bir məzun tədbiridir və bildiyimiz qədərilə də burada məzunların hazırladıqları yeməklər təqdim olunur. İstərdik müşahidələrini bizimlə bölüşəsən. Salam, hər vaxtınız xeyir olsun. Bəli, az öncə sizin elə anonsunu verdiyiniz tədbirdə biz hal-hazırda və bir daha elə mən özüm də qeyd eləmək istəyirəm ki, bugün, yəni oktyabrın 14-ünə Dövlət Turizm Agentliyinin təşkilatçılığı ilə Bakı Turizm Peşə Məktəbinin aşbazlıq üzrə pilot tədris qrupunun məzun günü keçirilir. Qeyd eləyək ki, məzun günündə bununla paralel olaraq Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyevin, Elm və Təhsil Naziri yanında Peşə Təhsili üzrə Dövlət Agentliyinin Kasa Kulinariya Məktəbinin eyni zamanda Azərbaycan Milli Kulinariya Mərkəzinin təmsilçilərinin də iştirak eləməsi nəzərdə tutulur. Həmçinin tədbirlə bağlı başqa hansı proqramlar təşkil olunacaq, tədbirdə nələrin təşkil olunması ümumiyyətlə nəzərdə tutulub, bununla bağlı bütün detalları bizə qeyd eləyək ki, Azərbaycan Dövlət Turizm Agentliyinin sədr müavini Azadə Hüseynova çatdıracaq. Salam Azadə xanım. İlk növbədə qeyd eləyək ki, bugünkü tədbirdə nələr nəzərdə tutulub, hansı şəkildə tədbirin proqramı nəzərdə tutulub, yəni belə deyək, nələr həyata keçiriləcək? Bildiyiniz kimi bu tədbir məzun günüdür tələbələrin Kasa Məktəbi ilə bir yerdə Dövlət Turizm Agentliyinin bir yerdə həyata keçirdiyi layihənin belə deyək nəticəsini bu gün biz burada qeyd edirik. 18 tələbədən ibarət aşbazlar bir kurs keçibdi və həmin kursun nəticəsində indi onlara bu gün yəni təqdimatlar olacaq, diplomları təqdim olunacaq. Tələbələr tərəfindən hazırlanmış xüsusi yeməklər, təamlar qonaqlara təqdim olunacaqdır. Bütövlükdə layihənin əsas məqsədi Azərbaycanda aşbazlıq üzrə tələbələrin belə deyə peşə hazırlığını daha da yaxşılaşdırmaq və dünya standartlarına cavab verən və dünya səviyyəsində Azərbaycanın qastronomiyasını təbliğ eləyə bilən gənc nəsil aşbazlar yetişdirməkdən ibarətdir və biz düşünürük ki, ilkin mərhələdə bunun ilkin belə deyə mərhələsində biz buna nail olmuşuq və artıq bizim həm dil qabiliyyətləri olan, həm xüsusi sertifikatı olan və bacarıqları olan artıq 18 gənc aşbazımız var. Bəs bu kimi tədbirlərin Azərbaycan qastronomiyasına, kulinariyasına hər hansı şəkildə təsirləri görülür? Ümumiyyətlə, bundan başqa hansı bu səpkidə tədbirlər həyata keçirilir? Ümumiyyətlə, bildiyiniz kimi, qastronomiya turizminin inkişafı Dövlət Turizm Agentliyinin belə deyə, əsas hədəf istiqamətlərindən biridir. Və buna görə də ölkə qastronomiyasının, çünki Azərbaycanın zəngin mətbəxi var və biz düşünürük ki, bu mətbəxlə Azərbaycanın dünyada təbliğatı çox önəmli, əhəmiyyət kəsb eləyən bir önəmli məsələdir. Və buna görə də biz qastronomiya ilə bağlı gördüyünüz kimi həm peşə hazırlığı istiqamətində, həm COP29 çərçivəsində restoranlara təlimlərin keçirilməsi, aqroturizm belə deyək, aqro və qastroturizm istiqamətində xüsusi marşrutların hazırlanması və Dünya Aşbazlar Assosiasiyası kimi beynəlxalq təşkilatlarla əməkdaşlıq çərçivəsində də işlər həyata keçiririk. Təşəkkür edirəm Azadə xanım, çatdırdığınız məlumatlara görə. Bir daha mən vurğulamaq istəyirəm ki, bu gün, yəni 14 oktyabr qeyd eləyək ki, 14 oktyabrda Dövlət Turizm Agentliyinin təşkilatçılığı ilə Bakı Turizm Peşə Məktəbinin aşbazlıq üzrə pilot tədris qrupunun məzun günü keçirilir və həmin məzun günündə hansı məsələlərin müzakirə olunduğunu, tədbirin hansı şəkildə keçirildiyini bununla bağlı müəyyən detalları, müəyyən informasiyaları sizinlə bölüşməyə çalışdıq. Hələ ki, məlumatlar bu qədər idi. Söz yenidən sizdədir. Təşəkkürlər Fidan. Bir daha nəzərinizə çatdırım ki, bizimlə canlı bağlantıda əməkdaşımız Fidan Mədətova idi.